20 il Məkkəyə gedib, həccə gedib. 20 il piyada gedib həccə. Deyim mən İmam Zamanı görmək istəyirəm. Zamananın İmamını görmək istəyirəm. 20 dəfə piyada gedib Məkkəyə, heç birində görüş olmayıb, alınmayıb. 20 ildən sonra 21-ci ildə həcc yerinə yetirib. Mədinədə olanda, yox, hələ həcc əməlləri bitib Məkkədəymiş açdıymış. Deyir oturub həramdə dizini qucaqlayıb deyib ki: "Həşim, mən hara, İmam zaman hara? Məndə nə ləyaqət var? Mən kiməm düşmüşəm ortalığa İmam axtarıram. Mən kim, İmam kim? Mənim nə ləyaqətim var İmamla görüşüm?" Deyib bunu fikirləşəndə bir nəfər cavan oğlan gəlir. Deyir Əli ibn Məhziyar, deyir: "Bəli. Deyir İmam səni gözləyir. İmam zaman səni gözləyir. Tir düşdü qavağa mən də getdim dalınca. Getdim Niyə görə 21-ci də alanda əvvəl bunu deyim? 20 dəfəsində ola bilər sizin içindən mən var idi. 21-də dedi ki, mən kiməm ki? Bu bir dənə sözü gözləyirlər bizdən. Mən kiməm ki? Və bu sımmaq gəldi apardı deyir. Apardı deyir salam verdi İmam zamana, xeymədə oturmuşdu. Səhrəyə daxil oldum, salam verdim, salamımı aldı. Elə mehriban dey salam verdim ələki. Həccim bütün yorğunluğu canımdan çıxdı. 20 ilin yorğunluğu çıxdı. Hər şey yadımdan çıxdı. Ondan sonra mənə belə bir söz dedi. Dedi Əliy ibnə məhsiyar, nə gez gəldin? Nə gez gəldin? Sonra bir söz nə söz dedi? Adam təəccüblənir qəribə söz. Də 20 il yox, yox ümiyyətlə əvvəldən gecə gündüz səni gözləyirəm İmam zaman deyir buna. Gecə gündüz mən səni gözləyirəm. Mən bilirəm mənə aşıqam. Biz deyirik İmam, İmam onlar bizə aşıqdır. Deyib də başa düşmür. Deyir axı ağa mənə ünvan göstərən yoxdur axı indi gəldi apardı da mən. Yenə də bəhanə gətirir. Başına aşağı salır deyir ünvan məsələsi deyil. Ünvan məsələsi deyil. Özümüz gələrdi, heç Məkkəyə gəlməyə ehtiyac yoxdur. Evin ardadır, orada gəlib mən səni ziyarət eləyərəm amma siz bizi yaddan çaxtınızsınız. Siz dünyanın malına qərq olmuşuz, siz cəmaatın hacətini yerinə yetirmirsiniz. İmkanınız ola ola başqalarının çətinliyini həll eləmirsiniz. Pul pul üstündə yığırsınız, danışdı, danışdı. Dedi, yəni özünüzlə məşğul olsasaz, mənim yoxluğumu hiss eləsaz, mənim olmadığımı. Mən özüm gələrəm. Arzulayasan, sevəsən. Buna heç vaxt sizə danışmamışam onda danışım sözümü bitirəm. Yəni bir cümlədir danışım deyəndə ki, Arşura gecəsi İmam Hüseyn əleyhissalam də isə sahabələrinə dedi ki, sabah hamımız şəhid olacağıq, heç birimiz sağ qalmayacağıq. Amma bir şeyi bilin ki, bizim qanımız hədər olmayacaq. Bizim övladımız zühur eləyəcək və bizim qanımızın intiqamını alacaq. Yazılır ki, onlar o xəbəri eşidəndə məst oldular. Onun adını eşidəndə məst oldular ki bu iş həll olmayacaq. Biz toxum səpirik, o toxum düzələcək və bizim övladımız gələcək, bizim tamam işimizi tamamlayacaq. Elə yaxşı oldu ki bu söhbət İmam zamanın zikri ilə tamamlandı. Allah bizə onu